olsun dəyərlı televizya tamaşaçıları. Yenə də daha bir verilişin növbəti sayında xoş gördük sizləri. Dünyanın hər bir yerindən verilişimizə maraq göstərən dəyərlı tamaşaçıların hamısını efir vasitəsilə salamlayıram və hal-hazırda ekran qarşısında əyləşib bizi izləyən dəyərlı tamaşaçıların hamısına dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm. Bu gözəl baxların anlarını məs verilişimizə həsr etdiklərinə görə Dəyərli tamaşaçılar, diqqətinizə çatdırım ki, bugünkü verilişimizin mövzusu ötən verilişlərimizin davamı olaraq efirdədir və qeyd etmək istəyirəm ki, mövzumuz Allahın müqəddəs kitabı olan dəyərli İslam peyğəmbərinə göndərilmiş müqəddəs kitabımız Qurani-Kərimdəki ilmi sirlərlə bağlıdır. Və biz ötən verilişlərimizdə ilmi sirlərlə bağlı müəyyən məsələləri diqqətinizə çatdırmışıq və bu ilmi sirlərdən ə bildə ötən verlişlərimizdə cazibə qanununa toxunmuşuq inşallah. Bu verlişlərimizdə də yenə bu elmi sirlərlə bağlı söhbətlərimizi davam etdirəcəyik. Elə fürsətdən istifadə edərək istərdim mövzu ilə əlaqədar studiyamıza dəvət etdiyimiz dəyərlı və hörmətli qonağımızı sizlərə təqdim edəm. Bugünkü verlişimizin dəyərlı və hörmətli qonağı ötən verlişlərimizdə olduğu kimi ilahiyyat elmləri namizədir, Kərbəlayi Mahir müəllimdir. Kərbəlayi xoş gəlmisiniz verlişimizə. Çox sağ olun. Daha... Həm sizi, həm də Aziz tamaşaçılarımız, hörmətli tamaşaçılarımız, salamlar. Çox sağ olun. Bir daha bizdə sizi e, verlişimizdə görməyimiz üçün çox şadıq. Təşəkkür. Və edin. bu gözəl vaxtınızı verlişimizə həsr etdiyinizə görə sizə minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bəli, dəyərli tamaşaçılar, diqqətinizə çatdırım ki, söhbətlərimiz qısa bir aradan sonra davam edəcəkdir. Odur ki, bizimlə qalın. Allah uya Allah. Əl Əziz tamaşaçılar, bir daha efirdəyik və diqqətincə çatdırım ki, verilişimizin mövzusu məhz Allahın müqəddəs kitabı olan Qurani-Kərimdəki elmi sirlərlə bağlıdır. Dəhrli tamaşaçılar, xülasə olaraq istərdim ötən verilişimizə bir nəzər yetirə və xülasə şəkildə istərdim ötən verilişimizdə müzakirə etdiyimiz məsələləri bu saz istin nəzərinizə çatdırım. Biz ötən verilişimizdə cazibə qanunu haqqında lazımınca məlumat verdik və bu cazibə qanunu barəsində Quran-ı Kərimdən ayələrə toxunduq və o ayələrdən biri barəsində Rəd surəsi 2-ci ayədə cazibə qanunu haqqında biz siz dəyərli tamaşaçılar, sizin diqqətinizə bu məsələlər barəsində məlumat verdik və bugünkü verilişimizdə də yenə cazibə qanununu biz ümumiyyətlə Qurani-Kərimin cariçisi olan Əhli Beytin hədislərində araşdıracağıq və bu haqqda sizlərin diqqətinə dəyərli məlumatlara çatdıracağıq və bundan sonra da Qurani-Kərimin elimiz sirlərindən ə qeyd elədik cazibə qanunudur. Bu cazibə qanunundan da əlavə yeni bir elmi sirrlə sizi tanış edəcəyik. O da təbiət aləmində baş verən cütləşmə məsələsidir ki, bu haqda da inşallah verilişimizdə söhbət açacağıq və biz xahiş edirik sizlərdən ekran qarşısında eşləyin və bizi izləməkdə davam edin. Üzüm Tram dəyərli qonağımıza ə, Carbala epizodun verişlərimizdə az öncə qeyd elədim ki, cazibə qanunu haqqında söhbət açdıq, danışdıq və Quran ayələri baxımından bu məsellərə toxunduq və Rad surəsi 2-ci ayədə lazımdır dəyərli tamaşaçılarımıza məlumat verdik və bu cazibə qanununu təsdiq edən ayələri dəyərli tamaşaçılarımızın diqqətinə çatdırdıq. Bu gün istərdik əhləbeytimizdə olan hədislərə bir diqqət yetirəyək, əhləbeytdən gələn hədislərə ə cəzibə qanunu bu hədislərdə nə cür bəyan olunmuşdur ümumiyyətlə? Bu haqqda bir az danışaq. Bismillahirrahmanirrahim və bihə nəstəin və həva xeyr nəsrin və muin. Həm balı əhləbeytəyhimə salaman nurlu kəlamlarında da bu məsələ ilə biz rastlaşırıq. cəzibə qanunu haqqında olan ayələri tamazaşçıların nəzərinə çatdırdıq. Keçən verilişimizdə eyni ilə həmin ayələrin e, Quran-ı Kərimin müqəddəs ayələrinin təfsiri, şərhi e, Əhləbeyt əleyhissəlamdan biz alırıq və Əhləbeyt əleyhissəlamdan aldığımız təfsirlər, şərhlər düzgün, səhihdir, çünki onlar məsum olublar. Bu məsələ haqqında da biz Əyyəmə Ali əs-salamın imamlarımızın çalamlarına müraciət edəndə gördük ki, o həzrətlər Quran-ı Kərimin ayələri haqqında olan ilmi sirrlər barəsində soruşulan suallara cavab vermişdir. Keçən verilişimizdə qeyd etdik ki, Qurani-Kərimdə Rə'd surəsinin 2-ci ayəsində buyurur: "Və rafa'a's-samawāt bi-ghayri 'amadin tarawnah." Allah Taala göyləri, asmanı gözə görünməyən gözə görünməyən sütunlarla, Stunlar. dirəklərlə ucaltdı da tijarəyədə xəlaqə çalması iş, işlənmişdir. Yəni xalq etdi, yaratdı. E, orada qeyd etdik rafa'əssəmavat bəğayrə amdən taravnəha taravnəha kəlməsi barəsində iki cür təfsir verilmişdir. Hı -hı. Bu iki təfsirə biz müraciət edəndə görürük ki, ikinci təfsir ə e, cazibə qanunu kəşf olundandan sonra bu ikinci təfsirin həqiqəti e, bizim üçün açıqlanır və düzgündür. Baconun 1-ci e, təfsiri, Tarovun ha kəlməsinin 1-ci təfsiri e, o zaman təfsir olunubdu ki, bu məsələdən insanların xəbəri olmayıbdı və onlar müəyyən ə e, fikirlər irəli sürülüb ki, bu haqqda keçən Hı -hı, söhbətimizdə qeyd etdik. Artıq təkrarlatmaq istəmirəm. E, biz Əhlibeytə (ə.s.)-nin kəlamında da, e, kəlamına qayıdanda da görürük ki, e, həmin məsələyə toxunulmuşdur və o iki təfsirdən e, ikincisi ki, düzgün təfsiridir. Hı -hı. E, onu imamın dilindən də bizə şidəc. İmam Rıza alayhissalamdan bu barədə e, bir hədis oxumaq istərdim. E, cazibə qanununa o həzzət toxunmuşdur. Həqiqətən Hüseyn ibn Xalid İmam Rıza alayhissalamın e, yaxın köməkçilərindən biri deyir ki, mən e, getdim həzzətin huzuruna. E, mən hədisi icazə versəniz oxuyam. Hı -hı ani al-Hasan ani al-Hussein ibn Khalid qala qultu li Abi al-Hasan al-Ridha alayhi salam Hasan ibn Khalid deyr ki men Imam Reza alayhi salamdan sorusdum akhbirni an qawl Allah wa as-sama'atil wa as-sama'atil hubuk getdim imamın yanına bu sual məni, məni maraqlandırırdı ki Zariyat surəsinin 4-cü ayəsində oxuyuruq və semaizatil hubuk And olsun asmana ki, semayəki zatil hubuk o səmanın bağlılığı vardır. Hüseyn ibn Halid deyir ki, mən bu ayənin mənasını düşünə bilmədim. Allah təala bu ayədə nə demək istəyir və Memursan əl-salamın huzuruna çatatandan sonra həzzətən soruşdum ki, Allah Taala səmayı and içir və buyurur ki, bu səma, bu asman, bu cüyülərin e, bağlılığı vardır. Hubuk zənf e, formasında işlənibdir. Yəni bağlılıqları vardır. Hı -hı. Bir bağlılığı yox, bağlılıqları vardır. E, çünki hibaq və həbika kəlməsinin cəm formasıdır ki, onun da ə, kökü habq habk demənsi bağlamaq deməkdir. And olsun semaya ki, zatil hubuk. Bu səma bağlılıqlara malikdir. Bu şeyin halətdir bu ayə mənim üçün sual doğurur. Getdim İmam Rıza alayhissalamın yanına Ə ayəyə əz etdim ki, əxbirni an qulillah. Mənə Allahım bu cəlamından xəbər ver. Allah təala bu ayədə nə demək istəyir? Zariyat surəsinin 4-cü ayəsidir. Təmaşalılar müraciət edə bilər. Hüseyn ibn Halid deyir, qala alayhi ssalatu vesselam mahbuqa mahbukatun ila al-ard və şəbəkə bayn əsabehi. Hazret buyurdu ki, bu asmanlar e, Allah Taala andisdir və buyurur ki, göyün bağlılıqları vardır. İmam buyurur barmaqlarını bir-birinə bitişdirərək buyurdu ki, yəni asman yer kürəsi ilə bitişibdir. Hı -hı mahbūkatun ilal-ard və İmam Əliyə də barmaqlarını bir-birinə keçirir, göstərir. Yəni bu birləşməyiliyi İmam istəyir məhsus formada, Hı -hı. müşahidə formasında ona göstər, göstərirsin. Hiss etsin bu məsələ nə deməkdir. Fə qult keyfa yakūnu mahbūkatan ilal-ard? Hüseyn ibn Ali xalət deyir, yenə də başa düşmədim soruşdum ki kayfa yakunu mahbukan tan ilal ard ve huwa yaqul rafa'a semawat bighayri amadin tarawnaha mm -hmm. dedim aga necə ola bilər ki yer küyrəsi asmanla bitişsin hal bu ki quranın başqa ayəsi buyurur rafa'a semawat bighayri amadin tarawnaha mm -hmm. Allah Taala göyləri e, sütunsuz, dirəksiz ucaltdı, xalq etdi, etdi yarattdı, ucaltdı. Cirat surasının həmin 2-ci ayəsində idi. Orada biz e, həmin iki təfsiri önə çəkdik ki, görürük ki, Hüseyniminin hal-i də o qeyri-düzgün təfsiri ə başa düşmüşdür. Çünki İmamdan soruşur ki, bu ayə deyir gözə görünməyən diləklərlə yaratdıq. Bu necə ola bilər e, göylər əgər dirəksizdilərsə, dirəksiz uçalıblarsa, bu necə ola bilər bu yerənin bağlılığı ola? -hə. Görürük həmin təfsir e, Hüseyn ibn Ali'nin fikrindədir, zehnindədir. Burada İmam çox gözəl surətdə bəyan buyurur. Eə, fə qāl subhānallāh. Alaysa yaqūlu bighayri 'amadin tharawnā. İmam Rıza alayhissalatu vesselam Hüseyn ibn Xalid də deyir ki, dedi subhānallāh mecər Allah təala buyurmur ki biz görünməz sütunlarla xalq etdik. Diqqət edin İmamın kəlməsinə. Görünməz sütunlarla biz xalq etdik. Məgər Allah Taala buyurur: "Demir." Hüseyn ibn Xalid. Fə qult: "Bəla." Hüseyn ibn Xalid deyir, dedim bəli, o cür deyir. Qal fa thamma 'amudun. İmam buyurdu, deməli, burada sütun vardı. Fa thamma 'amudun. Well, velakin la tura, lakin biz onu görmürük. Deməli burada sütun vardır. Fatəmma amadun. Görürük ki, İmam Əleyhissalam ki, ikinci təfsirçi keçən dəfə qeyd etdik, tərəvənə ha çalması amad kəlməsi üçün sifətdir. İmam Əleyhissalamın bu cəlamında o təfsirin düzgünlüyünü biz görürük. Və həmin təfsirə uyğun cazibə qanunun da biz e, bu ayədə nədir? Təsdiqinə təsdiqinə tapır. Fa tamma amadun və lakin latura İmam buyurdu, burada sünnələr var, diləklər var, lakin gözə görünmür. Fa qult kayf zalik? Hüseyn ibn Xalid yenə də deyir, mən başa düşmədim. Soruşdum Yerin co ilə bağlılığı necədir? Belə isə bu sütunlar var. Bağlılıq necədir? Artıq burada İmam Əli (s.ə.) İmamdır. Hüseyn ibninin halidə istəyir, eee, müşahidə formasında göstərsin, başa salsın. Eee, çünki deyir: "Keyf elalik? Bunu da başa düşmədim. Bu necə olan şeydir bu bağlılıq? İmam Əli (s.ə.) buyurur ki: "Fəbəsə təkkəf və hul yusra." سماء وضع اليمنى فيها فقال هذه الارض الدنيا والسماء الدنيا عليها قبه görün görün İmam Ali (s.a.v.) nə gözəl başa salır. Buyurur İmam Ali (s.a.v.) "Bəs atə kəffəl yusra." Sol əlin açıtdı. İstəyir başa salsın. Sol əlin açıtdı. Sümə vəzəl yumnə fiha sonda sağ əlin onun üstünə qoydu. Bu yerdir. Fə hazi l-ərḍu dunya. Bu yerdir. Əlin içindəkin göstərdi bu yerdir. Və səma'u dunya əleyha qubbə. Bu yerdir və göy də onun ətrafını qubbə kimi tutubdur. Göy də onun ətrafını qubbə kimi <laughs> Yəni bu bağlılığı İmam Əli (s.ə.) sadə bir misalla görürük ki, Halid ibn Hüseynə nədir? Aşağı salır. Üzr istəyirəm, Hüseyn ibn Halidə başa salır. İmam Əli (s.ə.) eee deməli bu sadə misalla yer cüyrəsinin ətraf ətraf fəzası və cazibə qüvvəsindən xəbər verir. Həmçinin bunu hardan nəql edirik? Təfsir-i Burhanda 2-ci ciltdə səhifə 278-də vardır. Təfsir Əli ibn İbrahimdə vardı. Təfsir Əyyaşidə 2-ci ciltdə səhifə 203-cü. Səhifədə bunu görürük. Həmçinin Səfinətül-Bəharda 2-ci ciltdə 574-cü səhifədə bu barədə Hzət Əli (s.ə.)-dən də hədis vardır. Hzət çox gözəl bir E, misalla bunu, bu məsələni aydınlaşdırır zəzəbə qüvvəsini. Hədisə qısa bir fasilədən sonra qaydaq daha yaxşı olar. Çünki bu fasilə onlar iktidarında. Bəli. Bəli əziz tamaşaçılar, diqqətinizə çatdırım ki, söhbətlərimiz qısa bir aradan sonra davam edəcəkdir. Bizi izləməkdə olun. Allahu ya Allah Bəli, əziz tamaşaçılar, efirə gec qoşulan dəyərli tamaşaçıların diqqətininə çatdırmaq istəyirəm ki, bugünkü verilişimizin mövzusu Qurani-Kərimdəki ilmi sirlərlə bağlıdır. Və biz bu günlərin əziz tamaşaçılar, sizlərə cazibə qanunu haqqında məlumat veririk. Ümumiyyətlə Əhlibeytən bizə gələn hədislərdə bir cazibə qanunu araşdırırıq və bu haqqında sizlərin dəyər diqqətininə müəyyən məlumatları arz edib çatdırırıq ə dərlü qonağımız az öncə İmam Rıza əleyhissəlamdan hədis nəql elədi və bu hədisi ümumiyyətlə Quran ayəsindən əlaqələndirdi və düzgün formasını bizə çatdırdı, e, bəyan elədi. Və sonra da buyurdunuz Həzrət Əli əleyhissəlamdan da yenə-yenə bir hədis var bu haqqda. Həzrət Əli əleyhissəlamdan da bu hədis Səfinətül Bəhâr 2-ci cilt 574-cü səhifədədir. Həzrət çox maraqlı bir misal vurur. Eyni ilə İmam Rıza əleyhissəlam kimi buyurur haldihin nucumul lati fis sama madainu mislul madainil lati fil ard marbutatun kullu madinatin ila am amud min nurin hazət buyurur ki bu gündə başımızın üstündə səmada gördüyümüz ulduzlar e, nəyə bənzəyir bənzəyir şəhərlərə məda'inu mislül məda'inilləzi fil ardh nəzəyyl üzündə yer şürəsində şəhərlər vardı bu ulluzların hər biri bir şəhərə bənzəyir Hı -hı. görürük ki e, həzzət istər imam rıza (r.s.) istər həzzət ali (a.s.) E, burada bu cazibə qanunu o vaxtın mədəniyyətində, fərhəngində, elmində bu məsələlər haqqında ümumiyyətlə söhbətlər olmayıbdı. Yəni o zamanın elmin, e, o zamanın elminə uyğun Hz. Əli (ə.s.) və İmam Rza (ə.s.) bu cür bəyanlanan cəhazbə qulluqçularının yəni, çat... elmi səviyyəsi bugünkü həddə olmayıb. O səthdə, o həmin səthə uyğun, həmin elmə uyğun, o elmin, Hı -hı. o dövrün zamanın Hı -hı. E, necə deyirlərlər istəklərinə uyğun həzrət Əli əleyhissəlam ya imamımız əleyhissəlamdan nəql etdiyimiz. Məlumdur hədiz, ki, bizim dəhli-beytimiz hər kəsin özünün həddində olaz öz həddində bəli. Yəni <laughs> o zamanın tələbatına uyğun olaraq məsələləri bəyan edirdilər. <laughs> yəni elm biz görürük ki, cazibə qüvvəsi min il Quran nazil olandan sonra insanlar kəşf edir. Yəni bu elmin inkişafı, bu texnikanın inkişafı, bunlar hamısı zəminə yaradır ki, bu məsələni artıq biz orta məktəbdə də bunu açıq rahat başa düşürlər, yəni orta məktəb şagirdləri də bunu oxuyurlar, təhsil alırlar, təhsil alırlar, başa düşürlər hal-hazırda. Lakin 1400-dən qabaqçı zamanında artıq bu elmlərdən bir xəbər yox idi. Elm özünü inşaf etmamışdı insanların elmi səviyyəsi yüksəkdə değildi. Və görürük ki, imamlarımız bu məsələləri bu 1400 e, il, il, il keçəndən sonra insanın kəşf etdiyi məsələni o zaman da çox e, maraqlı və sadə misallarla bəyan edir. O insanların öz elmi səviyyələrin əsasın. İmam buyurur: "Hazihi'n nucumul latifis-samaw madainu." Bu başımızın samada gördüyümüz, başımızın üstündə gördüyümüz, samada gördüyümüz ulduzlar mədəinü, şəhərlər hüqumündədir. Hmm. "Mithlul madainillati fil ard" necə ki yer çünəsində şəhərləri vardı, o ulduzlar da həmin şəhərlərə bənzəyir marbutatun hər bir şəhər şəhərin bir sütunundan nurdur. Cümə imamə salam nə gözəl, açıq, aşkar ne, misalla bunu bəyan edir. Buyurur ki, ne, bu ulduzlar o şəhərlərə bənzəyir ki, bir-biri ilə bağlıdılar. Yəni necə şəhərlər bir-biri ilə bağlıdılar o şəhərlərə, şəhərdən şəhərə yol açılır, oradan insanlar bir-birinə əlaqə saxlayırlar, Hı. bağlılıq e, yaranır. Buyurur ki, ulduzların arasında da həmin bağlılıq vardır. Misalınan, sahda misalınan isdir başa salın. Muntaha bu bağlılıq nədir? İlahamud min nurin. Bu bağlılıq ulduzlar arasında nurdan olan sütunlandır. İlahamud min nurin. Bu bağlılıq nə iləndir? Nurdan düzəlmiş sütunlandır. Burada E mən istərdim bunu deyəm ki e, həmin məfhuma uyğun məzməl bəhrində də e, gəlmişdir lakin ilaəmudin min nurin əvəzinə buyurur amudeyn min nurin. Bu daha çox maraqlıdır. İmam buyurur e 2 dənə sütun var burada. Bu ulduzların arasında bağlılıq iki dənə sütunla, iki sütunundandır. Ila amudim min nurin bir dənə yəni sütun var və o sütun nurdan ibarətdir. Amma ərəb dilində əcəbçilik hissəsini təsniyan çatdırsın amudeyni min nurin. Başqa bir hədisdə həzzətdən görürük ki, amudeyni buyurubdur amudaynim min nur yani 2 dənə sütun var bu 2 dənə sütunda hər ikisi nurdandır. Yəni biri həmin cazibə qüvvəsi, biri də nə dafiya qüvvəsi ki, mərkəzdən qaçma qüvvəsi. Mən istərdim bunu tamaşaçılarımızın diqqətinə çatdırım. Biz qədağ 1400 il bundan qabağa Həzzətəllə salamın dövrünə. Görək ərəb ədəbiyyatında cazibə qanununu bu iki kəlmədən gözəl başqa bir nafumunla, ləfsinə, sözünə, kəlməyə çatdırmaq olar mı? Qurani-Kərimə müraciət edirik, buyurur: "Bəğeyri əmadin tərəvnaho." Gözə görünməyən sütunlarla biz göyləri ucaltdıq. Həzzət Əli əl-əhsəlinin hədisinə qayıdırıq, buyurur: min amudin ila e, ila amudin min nurin. Mm -hmm. Həzrətin cəlməsinə qayıdır, görürük ki, həzrət buyurur: "Eə, burada sütun var nurdan." Yəni bu iki cəlmədən gözəl başqa bir cəlmə ilə bu məsələni aydınlaşdırmaq olmazdı. Yəni ən mm -hmm. gözəl misal həm Qurani-Kərimə müraciət edəndə onu görürük, gözə görünməyən sütunlar Və axod Hzətin salam salamında buyurur ki, nurdan sütun. Ki bunların hər ikisinin cazibə qanununun nədir, qüvvəsini bizə çatdırır. Doğru buyurdunuz. Doğrudan da biz e, diqqət yetirsək, dəyərlı peyğəmbərimizin hədisində necə ki buyurur, mən sizin aranızda iki əmanət qoyuram Quran və Əhləbeytim. Biz bu Hı. nəticəyə gəlirik bu ailənin əslamasından. Doğrudan da Əhləbeytsiz nə Quran bizi hidayətə çatdırar? Bəli, Quransız Əhləbeyt görə bu ikisi hər ikisi əhlibeyd, bir ağada olur. Bəli, Bəh. doğrudan da biz Əhləbeytsiz Quranı heçünə mümkün yoxdur. Doğru düzgün başa düşək, anlayaq, Bəh. düzgün təfsir verək. Eyniylə buyurduğunuz ki, Əhləbeytdən gələn hədislər də eyniylə e, bugünkü gündə bizə çox kömək olur Quranın həqiqətlərinin açıqlanmasında. Deməyə olar ki, çox böyük e, müsbət rolu vardır. Mən sizə dərin təşəkkürümü bildirəm bu Hı. gözəl ailələrin ki, bu ilmi sirlərini dəyərli tamaşaçılarımızın diqqətinə çatdırdınız. Və biz istərdim bu cazibə qanunu haqqında artıq biz kifayətlənək. Bu elmi sirlə biz artıq dəyərli tamaşaçılarımızı lazımınca məlumatlandırdıq. İstərdim Bəni. bir növbəti elmi sirlə dəyərli tamaşaçılarımıza məlumatlandıraq, məlumat verək. O da ə, ümumiyyətlə cütləşmə məsələsidir. Kain biz aləmdə, təbiət alamında görürük, insanlardan İnsanlar arasında cütləşmə məsələsinin şahidi oluruq, heyvanlar arasında cütləşmə məsələsinin şahidi oluruq, amma mən istərdim e, bitkilər aləmində cütləşmə məsələsinə aydınlıq gətirəyim. Ümumiyyətlə bitkilər arasında, arasında baş verən cütləşmə məsələsində Quran-ı Kərimdə hansı ayələrə rast gəlməyə var? Bəli, Quran-ı Kərim-in elmi sirlərindən biri ki, 1400 il bundan qabaq Allah Taala peyğəmbərə nazil etmişdir. E, Zövciyyət məsələsidir. Zövziyyət Hı -hı. məsələsi qeyd etdiyiniz kimi insanlar və heyvanlar arasında tam açıq və aydın bir məsələdir. Bəli. Lakin bitkilər aləmində də e, görəsən bu zövziyyət, bu cütləşmə vardır yoxsa yox? Bu haqqında da bir neçə Qur'an-ı Kərimdə bizim ayələrimiz vardır və onlarla biz rastlaşırıq. Hı -hı. Mən e, bunlara qısa olaraq da e, qısa olaraq mən bu ayələri oxuyub tərcümə edim üzündən tə, təfsiri qalsın. E, hamısını yəni vaxt ayırmaq e, çox, çox vaxt istəyir. Biz Loğman surəsinin 10-cu ayəsində buyurur və anzal nāminəssəmāi mā'an fa'anbatnā fīhā min kulli zawjin karīm 5 dənə ayə ilə Qurani-Kərimdə biz rastlaşırıq ki, görürük ki, Qurani-Kərimin bu 5 dənə ayəsində bitkilər aləmindəki mayalanma, bitkilər aləmindəki zövciyyət, cütləşmə haqqında Allah Taala məlumat verir. 1-ci ayə həmin Ləğman surəsinin 9-cu ayəsidir. Buyurur: "Vənənzəlnā minəssəmāi mā'an biz göydən yağış yağdırdıq." fa'anbat nafiha min kull zawj karim bu oyağışın vasitəsi ilə köməkliklə yerdə gözəl cüt bitkilər yetişdirdik. fa'anbat nafiha min kull zawj karim zəvciliyyət məsələsi burada biz açıq-aydın görürük Həmçinin 2-ci ayə Şuara surəsinin 7-ci ayəsində buyurur: Əvəlam yərə və iləl arzdə kəmanbətnafiha min kulli zəvcin kərim. Məcər onlar yer üzünə baxıb orada gözəl, cüt bitkilər yetişdirdiyimizi görmürlərmi? Bu 2-ci ayə. 3-cü ayə Həcc surəsinin 5-ci ayəsidir. Buyurur: Vətərəl arzdə hamidatan. Siz yeri quru və ölü görürsüzmü və tərəl arza hamidatan siz yeri quru və ölü görürsüz fa izo anzalna alayha almaə ihtazat və rabat və anbatat min kulli zawcin bahij laçin o zaman ki biz nazil edirik göndəririk yerə yağışı maə suyu ihtazat Yer hərəkətə gəlir, dirçəlir. Siz yeri quru, ölü formada görürsüz. Lakin biz yerə yağış yağdırandan sonra o yer alaydan dirilir. انزل فيضاً أنزلنا عليها الماء اهتزت وربت وأمتت. Yer hərəkətə gəlir, yer inşaf edir və embetet min kulli zavcim behiz. Ve yerde biz e, cüt bitkiler yetiştiririk. Demeli Hed suresinin 5. ayası bu 3. ayı. 4. ayı Taha suresinde 53. ayada buyurur. Ve enzele mines semai ma'en fe ehrecna bihi ezvacen min nebatin şatta. O böyük Allah göydən yağmur yağdırmışdır. Biz o yağmurla növbə-növbə bitkilərdən yetişdirdik. Cüt bitkilərdən nədi? Yetişdirdik. Bu 4-cü ayə, 5-ci ayə, Qaf surəsinin 7-ci ayəsidir. Wa anbatna fiha min kulli zawjin bahiz. Burda da Allah təala buyurur və hər cür gözəl cüt bitkilər biz yetişdirdik. Baxın görün Mənbəylərdən oxumaqdan məqsəd nədir? Yəni bir ayədə yox Qurani-Kərimin 5 dənə ayəsinə biz müraciət edəndə görürük ki, nədir? Bitkilər hmm. aləmindəki cütləşmə və mayalanma haqqında Allah təala xəbər verir. Bundan öncə təfsirçilər, yəni bu bitkilər aləmindəki cütləşmə məlum değildi insanlar üçün. Bundan qabaq təfsirçilər bu ayəyə çatanda e, bu ayənin mənasını başa düşmürdülər zövz kəlməsin məcbur olurdular, məcbur deyiləndə, yəni fikirləşirdilər bu zövz zavuc, zövzdən məqsəd tutlaşmadan məqsəd nə ola bilər? Zövz kəlməsin növ və sinif kimi məna edirdilər. Və əzvat kəlməsidir ki, zövcün cəmidir. Həmin Taha surəsində oxuduq fa xərə cinabi əzvaçən bəzən də zövz cəm formasında əzvaç gəlmişdir. Əzvas çalmasının deyən anva, növlər və siniflər mənasına götürmüşdülər, lakin bu zövz kəlməsinin həqiqi mənası deyil. Ümumiyyətlə zövz kəlməsi biz ərəb ədəbiyyatında axtaranda növ və sinif mənasında nədir? Görmürük. Bəli bu ailələri ki, qeyd etdiniz 5 nəaya qeyd etdiniz bu cütləşmə barəsində mən dəyərli tamaşaçılardan da xahiş edirəm gözlərin qunan ikərimə müraciət edərlər və Allah təbərək və təala'nın bu zövcləşmə zütl barəsində nazil etdiyi ayələrin özləri də şahidi olarlar inşallah. Mən istərdim bizim bu qısa bir vaxtımız artıq sona çatmaq üzrədir bu qısa bir vaxt ərzində istərdim bu 5 dənə ayədə biz zövc kəlməsinin məqsəd nədir, ümumiyyətcə bu kəlmədə bu barədə qısa da bir məlumat versə təəssürə tamaşaçılarımıza yaxşı olar. Buyurun. Zövc kəlməsi, zövc ləfzi ərəb dilində o yerdə işlənir ki, bir şeyin tayı olsun. Hı hı. Əgər bir şeyi biz götürürsə, onun e, nəzər dəyərləri ona tay ikinci bir şey olsun. Məsələn, e, əgər e, kişidirsə, onun tayı nədir? Qadındır. Hı -hı. Yəni onun bir tayı da nədir? Qadındır. Yəni həm qadını, həm kişiyə hər ikisinə zövç kəlməsi işlənir. Ə e, zövc məsələn Qurani-Kərimdə biz müraciye ediriş görüş Allah Teala Hazreti Adem'e kitap olarak buyurup ee, uskun ente ve zavucukel cennete ve kulna ya, ve kulna ya adem uskun ente ve zavucukel cennete Begara suresinin 35. ayasında buyurur ki Allah Teala e, Hazreti Adem'e buyurdu ee, uskun ente ve zavucuke zavucuke Hı -hı. Sən özün və sənin zövcün cənnətdə nədir? Sakin olun. Zövc kəlməsi deməli burada görürük ki, nədir? Qadına da aid olur. Yəni Ərəb dinində zövc kəlməsi əgər onun muadili olarsa, əgər bir şeyin muadili olarsa, bir şeyin lincəsi deyək, tayi deyək e, olarsa, onda ona nədir? Zövc kəlməsi işlənir. Hı -hı. Əgər e, Quran içərim Bəzən görürük ki, e, dünyada olan, aləmdə olan zövciyyət məsələsini e, e, iki ikilik formasında da, təsnif formasında da işlədir. Məsələn buyurur: "Və min kulli şey'in xalqna zevcayn." Biz hər bir şeydən e, hər bir şeyi zevcayn, iki, iki zövc şey elədik. Yəni bu onu göstərir ki, hər bir şey Ə hər bir şeyin ikinci tayı da vardır. Hı -hı. Tərəf niqabı. Bəli, bəli. E, yenə də bu ayə ilə biz e, rastlaşırıq həmin təsminə formasında. Yəni e, bir şey erçəyidir, bir şey dişidir. Bu ayə ilə rastlaşırıq və innəhu xaləqəz zəucəynəz zəkərə vəl unsa. Allah təaladır ki, e, erkək və dişi yaratdı. Zəucə kəlməsi burada deməli Hər bir şeyin özünə məxsus, özünə uyğun, tayi deməkdir. Hı -hı, çox sağ olun, aydındır. Bu dəyərli məlumatlara görə bir daha dəyərli qonağımıza dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Çox sağ olun bu bizə verilən vaxt ərzində e, Qurani-Kərimin daha bir ilmi sirləri ilə tanış Hı -hı. olduq. Dəyərli tamaşaçılarımıza məlumat verdik. Çox sağ olun verilişimizə gəldiyinizə görə. Çox sağ olun. Bəli əziz tamaşaçılar, bir verilişimdə gəldik, belə sonuna çatdıq və istədim Doğrudan da biz Qurani Kərimin elmi sirlərindən danışdıq. Vətən verlişlərimizdə biz cazibə qanunu haqqında məlumat verdik və bugünkü verlişimizdə də ilk olaraq biz Qurani Kərimin daha bir elmi sirlərindən biri olan cütləşmə, bitkilər arasında cütləşmə məsələsinə toxunduq və bu barədə ailələrə işarə etdik. Doğrudan da bu Qurani Kərimin elmi sirlərinə diqqət yetirsək, Qurani Kərimin elmi sirləri Allah təbarək və təala tərəfindən bizlərə verilən bir ziyafətdir. Ümidlə Qurani Kərim Allahın bizə verdiyi bir qonaqlığıdır, ziyafətidir. Və biz də bu ziyafətdən çalışaq, bəhrələnək. Necə ki, dəyərli İslam peyğəmbərimiz gözəl hədislərinin birində bu barədə buyurur. Bu Quran Allahın məxsusi ziyafətidir. Qüdrətiniz çatan qədər bu ziyafətdən bəhrələnməyə çalışın. İnşallah hörmətli tamaşaçılar, növbəti bir verilişdə görüşmək ümidi ilə sizlərdən ayrılıram. Növbəti bir dərslə biz izləməklə davam edin. Sağ olun. Allah amanında. Assalamu alaykum və rahmetullahı və bərəkətuh. Allahu ya Allah